Bakı 1990-cı il, yanvar ayının 3-cü şənbəsi. Amerikalı politoloq Paul Goblin sözləri ilə desək, Sovet İttifaqının öldüyü yer və gün. Uzun və şaxtalı 20 yanvar gecəsinin səhəri ağı səsləri ilə açıldı. Həmin gecədən səhərə güllələnmiş ölü bədənlər, üzərindən tank keçən avtomobillər və fəryad qoparan ana, ata, sevgililər qalmışdı. Qanlı gecəyə şahidlik edən, gördükləri ilə bağlı bir neçə kitab yazan jurnalist Qulu Kəngərli həmin gecəni belə xatırlayır. Rasiya danışıqlarının, rusların öz aralarında dayan rasiya danışıqlarının səsləri radyoya düşürdü. Parolla danışırdılar. Məsələn, deyirdi ki, как это место называется, Монтина или Монхина? O bir sürü tərəfdən deyir ki, называется Монтина. Biri çox ağır idi, çox ağır idi. Zarıyırdı. Çalan uşaqlardan biri. Əlini belə qaldırdı, qoydu bura, başını qoydu bura. Anama deyərsən ki, mən falan qız istəyirəm. Bunu dedi də başı düşdü. Biz elə bildik ki, bu ürəyi getdi, nə belə. Amma xəstəxanaya çatanda bizə dedilər ki, yox, artıq yox. Artıq keçinib. Sonra mən onun anasını gördüm, amma mən onun anasına heç nə demədim, deyə bilməzdim. Haqq dünyasında ondan üz istəyəcəyim gün isə qarşıdadır. Müzəffər Həsənov yaralanıb. Komaya düşür, Semaşka xəstəxanasında komadadır. Bunlar axtarırlar, axtarırlar atalarını, yəni Müzəffər Həsənovun övladları, ailəsi. Tankın altında qalan bir adamla tanıyırlar ki, şalvarının rəngindən ki, bu oxşuyur bizim atamızın şalvarına. Aparıb onu dəfn edirlər. Müzəffər Həsənov da xəstəxanadadır, Semaşkadadır. Bir həftədən sonra komadan ayrılır. Bəli, gəlirlər, xəbər verirlər ki, bəs sizin atanız filan yerdədir. Bunlar deyirlər, nədən siz atamızı dəfn eləmişdir. Gedirlər, baxırlar, bəli atalarıdır. Müzəffər Həsənov bir həftədən sonra, nə vəziyyətdə olur? Bir həftədən sonra rəhmətə gedir. Təsəvvür edin, bunların kişinin ailəsi, övladları, bu əzabı, bu əziyyəti, bu faciəni iki dəfə yaşayırlar. Şəmsəddin Orucov bir gün sonra, yəni 19-dan 20-sinə keçən gecə yox, bir gün sonra 20-sində evdə oturub çay içirmiş. Bayırdan gələn güllə səsi xanımının əlinə dəyir bura, buradan dəyir, buradan çıxır, gedir Şəmsəddin ürəyinə, Şəmsəddin Orucovun ürəyinə dəyir, orada qalır. Saat 6-da, 6-ya qalmış, 6-dan artıq helikopterlərdən Bakıda fövqəladə vəziyyət elan olur. Olunuz deyə vərəqələr töküldülər. Saat 12-də sən demə, Qarbaçovun əmri ilə Bakıda fövqələdə vəziyyət elan olunub, amma əhaliyə baxda heç bir məlumat verilmir. Yəni, məlumat verilə də bilməzdi nəyə görə. Çünki televiziya işləmirdi, radio işləmirdi. Axşam da biz gedəndən sonra İşdən çıxandan sonra televiziyanın enerji blokunu patlatmışdılar. Azərbaycan xalqının milli azadlıq ruhuna qarşı təcavüz millətin mübarizə əzmini qıra bilmədi. Həmin gecədə canından keçib şəhid olanlar ölkənin müstəqilliyi üçün yol açdılar. Qanlı tarixdən bir il sonra Sovet İttifaqının baş katibi Mixail Qarbaçov istefa verdi. Qırmızı bayraq Kremlin üzərindən endirildi və beləcə SSR-i bir dövlət kimi siyasi xəritədən silindi. Xalq qalib gəldi.